Hekayət gəldi. Səməd behrəngi, şir və tülkü. Tülkü bir gün acmışdı. Bir xam heyvan dalınca da gəzirdi ki, qarnını doyursun. Birdən meşənin dalda bucağından bir şir çıxdı. Tülkü öz-özünə dedi: "Gedim biraz yaltaxlanım. Tərifliyim, görüm başıma nə gəlir." Şirə sarı qaşdı. Qollarını doladı şirin boynuna. Yalandan öz-gözündən öpüb dedi: "Sən mənim dayoğlumsan. Gözlərindən tanıdım. Rəhmətlik dayımın gözləri eynən sənin gözlərinkimidi. Sənə qurban olum dayoğlu. Bütün meşəni gəzib sənə axtarmışam. İndi biraz danış, qulağ asım. Çoxdandır ki, bir-birimizi görməmişik." Şir inandı. Başladı cücəyətindən, vuruşmalarından danışmağa. Tülkü onu daha da qızışdırmaq üçün dedi: "Mərhum dayım da sən boydə idi." Asil Şiride elə işlər görürdü ki, hamı deyirdi doğurdan da şir cəsarəti, şir ürəyi budur ki var. Mən nə desəm azdır. Dayoğlu, dey görüm səndə də onun hünərlərindən varmı? Yəqin ki var. Nə olur olsun, hər halda o cır atanın oğlusan. Bilirəm, çox şücaətlisən. Mən gərək belə bir dayoğlumla fəxr edim. Tülkü o qədər danışdı, o qədər təriflədi ki, şirin qoltuqları şişdi. Bu vaxt bir uca dağın zirvəsinə gəlib çatmışdılar. Tülkü yenə də dedi: "Heç bilirsən, rəhmətli dayım bu dağın başına çatanda nə edirdi? Zənnimcə, sən də elə eləyə bilərsən." Şir dedi: "O nə işdi ki, mən onu bacarmıyam?" Tülkü dedi: "Bax, özünü beləcə daldala verib, var gücüylə qaçaqaça gəlib atılardı dərənin təkinə. Cık, amma mən inanmıram ki, səndə o ürək, o bacarıq olsun. Rəhmətli dayım ayrı şey idi." Şir dedi: "Sən məni bir qara pul elədin ki. Bax gör mən yaxşı atılıram ya atam." Şir bunu deyib dala çəkildi. Birdən yüyürüb özünü dağın başından dərənin təkinə atdı. Yerə düşüb qurt xəşin oldu. Tülkü ehmalca dağdan aşağı enib şirin başının üstünə kəsdirdi. Bir budunu deyib yeməyə başladı. Yarı canı qalmış şir tərpənə bilməsə də dedi: "Əziz qohum, Budu mana enirsən. Gəl sinəmin yağlı ətindən ye. Tülkü dedi. Daha dayı oğlunun atasını yandırmışam. Elə burdan yeyə-yə -ye gəlib orada yetişərik. Nitmadaniate.